Siyazən rayonunda ana ölümü baş verib. Rayon sakini Aytən Qasımova ötən gün Siyazən Regional Diagnostika Mərkəzinin doğum şöbəsinə yerləşdirilib. Qadın doğuş zamanı dünyasını dəyişib, dünyaya gətirdiyi övladının isə vəziyyəti qənaət bəxşdir. Faktla bağlı araşdırma aparılır. Hesablama Palatası Azərbaycan Beynəlxalq Bankının sağlamlaşdırılması üçün Mərkəzi Bankdan alınmış milyardları sezməyib. Bu günlərdə nəşr olunan Hesablama Palatasının məlumatlarına əsasən 2017-ci il yanvarın 1-nə dövlət borcu 13,471 milyard manat səviyyəsində qiymətləndirilir. Beləliklə, büdcə kəsrini ödəmək üçün dövlətin maliyyə borclarının məbləği ötən il 26,2% artıb. Azərbaycanın dövlət borcu 1 yanvar 2018-ci il tarixinə 17,7,4 milyon manat təşkil edir. Əhalinin bir nəfərinə düşən dövlət borcu 1,718,3 manat təşkil edir deyə Hesablama Palatası məlumat verir. Bu məbləğin 15,978,1 milyon manatı xarici borc, 1,29,3 milyon manatı daxili borcun payına düşür. Eyni zamanda 2017-ci ildə Azərbaycanın xarici borcu 35,9% artıb, daxili borc isə 16,3% azalıb. Ötən il 47 azərbaycanlı Türkiyənin turizm bölgəsi olan Alanya şəhərində mülk alıb. Bunu Alanya Ticarət və Sənaye Odasının Məclis Başqanı Mətin Atalay azərbaycanlı jurnalistlərlə görüşündə deyib. Onun sözlərinə görə Alanya şəhərində 190 azərbaycanlının evi var. Mətin Atalay qeyd edib ki, Alanya şəhərində evlərin qiyməti 30,000 avrodan başlayır. Alanyanın turizm imkanlarından söz açan Mətin Atalay vurğulayıb ki, il ərzində Alanyaya 4 milyona yaxın turist gəlir. Azərbaycan Respublikası Vəkillər Kollegiyası Rəyasət Heyətinin ötən gün keçirilmiş iclasında Vəkillər Kollegiyasının üzvü Vəkil İradə Cavadovanın kollegiya üzvlüyünə xitam verilməsi ilə bağlı məhkəməyə müraciət edilməsi barədə qərar qəbul olunub. Bu barədə Vəkillər Kollegiyasının Rəyasət Heyətindən məlumat verilib. Məlumata görə şikayətçi KM Vəkillər Kollegiyasına göndərdiyi 21.04.2018-ci il tarixli teleqramla kollegiyaya müraciət edərək bildirib ki, vəkil Cavadova İradə Arif qızı şikayətçinin ona etibarnamə vermədiyi və onunla hüquqi yardım barədə müqavilə bağlamadığı halda vəkil şikayətçinin razılığı olmadan onun Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində qanunsuz saxlanılması barədə əsassız şikayətlər etdiyini və bu barədə kütləvi informasiya vasitələrində məlumat yaydığını göstərib. Kənd Təsərrüfatı Nazirliyində aparılan struktur dəyişikliyi nəticəsində fermerlərlə daha da yaxın təmasın qurulması, onların problemlərini və çağırışlarını qarşılamaq üçün yeni fermerlər, assosiasiyalar və kooperativlərlə iş şöbəsi yaradılıb. Nazir İnam Kərimovun əmri ilə İsmailov Araz Akşinoğlu yeni yaradılmış şöbəyə rəhbər təyin edilib. Qeyd edək ki, Araz İsmailov bundan əvvəl 3 saylı Bakı Asan Xidmət Mərkəzində məsləhətçi, daha sonra isə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində yaradılmış ABAD Publik Hüquqi Şəxsdə layihənin idarə edilməsi Logistika və Keyfiyyətə Nəzarət Departamentinin rəhbəri vəzifələrində çalışıb.